Ay mənə lağ edən nadan balası. Gəl bizim dağlara adam ol da, get. Ədəbin yerində olsa utanma, hər evdə göz üstə qonaq qal da, get. Gördüyün hər oğul ərdir, dədədir. Sözündə bütövdür, vədə, vədədir. Bax gör insanlığın sirri nədədir, çəkinmə, dərsini bizdən al da, get. Qaya tellərini darayan burada, dostu kişi kimi arayan burada, torpağı gözü tək qoruyan burada, qeyrət nə olduğunu anla, bil də, get. Əvvəlcə atana babana bir bax, biraz boyun qatda dabana bir bax, gəl dağa qayanı çapana bir bax, gedəndə kişi ol, fola dəldə get. Unudulmur. Unudulmur nəsil, əsil, bir də soy, əməlinlə zülmətlərin bağrın oy. Kartovu öp gözlərinin üstə qoy, yaşa şirin ləhcəmizdə dildə get. Saf sədaqət, doğru ilqar bizdə cağ. Həm özümüz, dört yanımız qarlı dağ. Lağ eləmə ayrımlara, ay alçaq, güzgüyə bax. Şərəfsizə gül də, get. Eyşəndən incimə, ay çaş tərsəri. Səhv salırsan özümüzlə bizləri, eybi yoxdur. Dəydirərik, gəl bəri. Heç demərik, çal gəlibsən, çal da get. Ay mənə lağ edən nadan balası. Gəl bizim dağlara, adam ol da.